iştirakçıları. Martın 29-unda Beynəlxalq Mətbuat Mərkəzində Azərbaycan Respublikasının prezidenti yanında Bilik Fondu maliyyə dəstəyi ilə ARB Aran və Qulp Studio tərəfindən çəkilən Xocalı Dərsi sənədli filminin təqdimatı olub. Təqdimat mərasimində Azərbaycan prezidentinin İctimai Siyasi Məsələlər Şöbəsinin müdür müavini Ərastun Mehdiyev, Bilik Fondunun icraçı direktoru Oktay Səmədov, Milli Məclisin deputatları, kütlə informasiya vasitələrinin rəhbərləri, Xocalı sakinləri və ictimai nümayəndələr iştirak ediblər. Azərbaycan prezidentinin köməkçi Ələsanovun məsləhəti əsasında əməkdar jurnalist Mübariz Əsgərovun ssenari müəllifliyi və rejissorluğu ilə çəkilən filmdə Xocalı soyqırımı səbəbləri, nəticələri və beynəlxalq aləmdə tanınması kitabındakı faktlardan istifadə olunub. Bilik Fondunun icraçı direktoru Oktay Səmədov bildirib ki, 45 dəqiqəli Xocalı dərs filmində 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə və sonrakı günlər erməni qəsbkarlarının dinç azərbaycanlılara qarşı Xocalı şəhərində həyata keçirdiyi soyqırımın dünya mətbuatında necə işıqlandırıldığı göstərilir. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın rəhbərliyi ilə həyata keçirilən Xocalıya ədalət kampaniyası çərçivəsində aparılan təbliğat işləri və nəticədə xarici ölkələrin bu soyqırımı tanıması haqqında ətraflı məlumat verilir. Azərbaycan Prezidentinin İctimai Siyasi Məsələlər Şöbəsinin müdür müavini Ərəstun Mehdiyev deyib ki, saxta sovet ideologiyası nəticəsində tariximiz unudulub, gənc nəsillər bu həqiqətlərdən zamanında xəbər tuta bilməyib. Bunun da acı nəticələrindən biri azərbaycanlılara qarşı bu faciələrin, etnik soyqırımların yenidən törədilməsidir. Erməni faşistlərinin törətdikləri bu əməllərin işə olunması üçün çox işlər görməliyik. Bunun üçün Azərbaycanda ardıcıl işlər aparılır. Azərbaycan prezidenti də bu ilin yanvarında müvafiq fərman imzalayıb. Bu istiqamətdə kütləvi informasiya vasitələrinin və qeyri-hökumət təşkilatlarının fəaliyyətləri də öz töhfəsini verir. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın rəhbərliyi ilə həyata keçirilən Xocalı ədalət kampaniyası Xocalı soyqırımının tanınmasına mühüm töhfə verir. Daha sonra Xocalı dərsdə sənədli filmi nümayiş olunub. Filmdə erməni işğalçılarının Xocalıya basqın etdiyi gecə 4 gün meşədə gizlənən bir ailənin çəkdiyi əzablardan söhbət açılır. Hadisənin canlı şahidi olan Xocalı sakini Sənəm Abdullayeva o dəhşətləri xatırlayaraq dinç əhalinin başına gətirilən müsibətlərdən danışır. Anası, atası və 16 yaşda kiçik bacısının meşədə öldüklərini bildirir. Sənədli filmdə Xocalı soyqırımının dünyada tanıdılması və erməni faşistlərinin cəzalandırılmasının zəruriliyi barədə fikirlərini bölüşən Azərbaycan prezidentinin köməkçisi Ələsanov, Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın rəhbərliyi ilə həyata keçirilən Xocalı ədalət kampaniyasına yüksək qiymətləndirir. Həm Xocalı soyqırımı, kimin təxminən ondan geri qalmayan ermənilərin Cənubi Qafqazda bizim xalqın əleyhinə törətdiyi bütün cinayətdə onların simasına yapışdırılmış qara bir ləkədir. Bunlar nə qədər çalışsalar ki, bu ləkədən təmizlənirlər, bu qeyri mümkün. Və buna biz də imkan vermədik. Ələsanov qeyd edir ki, ATƏT-in Minsk qrupu və həmsədrlər işğalçı Ermənistana ciddi təzyiq göstərmirlər. Filmin nümayişindən sonra fikir mübadiləsi aparılıb. Cabir Məmmədov, Cəmil Rasımoğlu, Cəlil Rəcəbli, Səs TV.